Yalan məlumat verdiyinizə görə herkes məsuliyyətə cəlb olunacaq. Başa düşmədim. Buna danışıqda danışırsan sən. Məndən xəbər göstər. Oldu. Həkim atam necədir? Əməliyyat necə keçdi? Çətin əməliyyat idi. Əlimizdən gələn elədik. Bir istədiyin olmadı, yatdın mənim bayrağı. Bütün həyatımı sənə qurban vermişəm, eme? Bir səhvdi də eləmişəm. Bir səhv, kiçik səhv, başqa səhv, o səhv, bu səhv. Sizdən hər şey gözləmək olar, hər şey. Ata Ocağı, 21 iyul, saat 22-də, Xəzərdə.